Salam dəyərli izləyicilər. Sizə təqdim etdiyim Azərbaycan istehsalı olan 100%li təmiz pambıq. Yazda görsəndiyi kimi 100%li kotton. Videonu bəyəndinizsə zəhmət olmasa abunə olmayı, bəyənməyi unutmayın. Kanala abunə olun. Direktə yazmağı unutmayın. Məhsul haqqında soruşun və keyfiyyətini barədə araşdırın. Təmiz pambıqdır. Azərbaycan istehsalıdır. 4 dənə rəngi var. Bir rəngi, iki rəngi, üç rəngi, 4 rəngi. Bunlara düşən hər rəngə uyğun olaraq sətinlərimiz mövcuddur. Dəyərli izləyicilər, tikiş mövcuddur. İstədiyiniz ölçüdə tikilir. Rayonlara çatdırmamız var, ödənişlidir. Məhsul çox gözəl, keyfiyyətlidir və rəngi həqiqətən də çıxmır, tiftik də etmir. 10 il ən aşağısı bu keyfiyyətli istifadə edə bilərsiniz. Hər gün yuyulsa belə xarab olmur, tiftik etmir. Təmiz pambıq məhsuldur. Dəyərli izləyicilər, kanalı bəyəndinizsə abunə olmağı, bəyənməyi unutmayın. Direktə yazın ki, bu məhsul haqqında rəylərinizi gözləyirəm. Çox sağ olun, var olun. Allah amanında qalın.